Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli Qiyam televiziya izləyiciləri, hər birinizi xoş gördük. Biz bugün istəyirik ki, sehr və cadı haqqında danışaq. Bizə yönləndirilən bir çox suallar var ki, sehr və cadı haqqında olan insanların maraq dairəsini əhatə edən bir mövzudur və çox insanlar da bu mövzudan qorxduqlarına görə, bu mövzu haqqında geniş məlumatları olmadığına görə bizlərə suallar yönləndiriblər ki, biz də onun üçün onların istəyini nəzərə alaraq istədik ki, bugün sehr və cadı haqqında danışaq, sehr və cadının düzgünlüyü, halallığı və başqa bu kimi bir çox sualları istəyirik ki, sizlər üçün cavablandıraq. Bunun üçün də bizim studiyamızın əziz və dəyərli ilahiyyatçı qonağı Şahnaz Həsənovadır ki, inşallah bizlər üçün bugün sehr və cadı haqqında məlumat verəcəkdir. Salam Şahnaz xanım. Salam xanım, sizi də xoşlaşdınız. Salamlayıram. Aleyküm salam. Bəli, Şahnaz xanım dedik ki, biz bugün sehr və cadı haqqında danışmaq istəyirik. Bir çox əksər insanların verdiyi və maraqlandığı bir mövzudur ki, hər kəs bu sualı bizlərə yönləndirir. Sehr və cadı varmı? Nə dərəcədə düzgündür? İstəyirik ki, bugün bu haqda izləyicilərimizi məlumatlandıraq. Bismillahirrahmanirrahim. Allahumma ecəl məhyaya məhya Muhammedin və alə Muhammed. Bəli, Seviniz xanım, biz Qurani Kərimə və dini kitablarımıza baxdıqda, müraciət etdikdə görürük ki, sehr və cadu haqda məlumatlar verilibdir. Və Allah Teala Qurani Kərimdə Bəqərə surəsinin 102-ci ayəsində Süleyman Peyğəmbərlə danışdıqda iki mələyin adını çəkir. Harut və Marut. Və bu sehirdən yaxşı istifadə etmək üçün onların vasitəsindən Süleyman Peyğəmbərə öyrədir. Və bundan insanlar, cinlər və şeytanlarla əlbir olaraq bir çox şeydən pis istifadə etdikləri kimi bundan da pis yolda istifadə ediblər. Bəli. Və işləri də nədir bunların? Qadın ən çox evdə, ailədə qadın və kişinin arasında ixtilaf salmaq, qadın və kişinin arasını vurmaq, onların arasında ailə daxili problemlər yaratmaq üçün daha çox istifadə olunur. O cümlədən də Qurani Kərimdə Qəsəs surəsində Allah Teala Musa Peyğəmbərlə danışdıqda Fironun yəni sehirkarlarından danışır, bəhs edir və hətta Firon Musa Peyğəmbərə qarşı istifadə elədiyi vasitələrdən biri də sehirkarların sehri idi. Və əlbəttə Musa Peyğəmbərin möcüzəsi onların sehirlərindən üstün idi ki, bu qeyd olunubdur. Və Qurani Kərimdə 2 dənə surə nazil olmuşdur ki, Qurani Kərimin axırıncı surələridir, Nas və Fələq surəsi. Bu surələrin özündən də göründüyü kimi, yəni cinlər və insanlardan üfürənlər var və bunun da mənfi təsirlər var və Peyğəmbərə qələbə çalmaq üçün, zərər vurmaq üçün sehr və cadu etmişdilər ki, Peyğəmbər Nas və Fələq surələrini oxuyaraq bu sehri batil etmişdir. Bəs biz Qurani Kərimə baxdıqda görürük ki, sehr və cadu var. Bəli. Deməli, həqiqətən sehr və cadu var. Bəli, bizə verilən suallarda bu cürə deyirlər ki, bəzi insanlar deyir, xeyr yoxdur, bəzi insanlar deyir, var. İndi biz dedik ki, bu qənaətə gəldik, Qurani Kərimlə istinadən baxıb görürük, dediniz ki, var. İndi siz inşallah bizlər üçün bunu aydın edin. Bu, əgər varsa, dediniz ki, var, halaldır, yoxsa yox, İslami baxımından, dinimiz baxımından. Yəni, bunu etmək. Cavab qəti surətdə budur ki, bu sehr və cadudan istifadə etmək haramdır. Yəni, o kəslər ki, sehr və cadudan istifadə edirlər və o kəslərdir ki, onların yanına gedirlər. Bu işi hər iki tərəf görür, ikisi də günah iş görmüş olur. İstər müsəlman olsun, istər qeyri-müsəlman olsun. İstər namaz qılan olsun, istər namaz qılmayan olsun. Çünki bu işi xristianlar və yahudilərdən də görənlər var. Ona görə də bu işi necə ki, məsələn, İslamda yalan danışmağın cəzası var, necə ki, qeybət eləməyin cəzası var. O cümlədən də kimlər ki, bu işi görür və bu işi yanına gedənlərin də cəzası var. Yəni, haramdır bu işi görmək və bu işi də görənlərin yanına getməkdir. Qətiyyən haramdır. Bəli, Şahnaz xanım, çox sağ olun. Bizləri məlumatlandırdınız.
Allah elminizə, biliyinizə inşallah bərəkət versin. Bəli, əziz izləyicilər, biz bugün sehr və cadı haqqında 2 mühüm sualı cavablandırdı Şahnaz bacımız bizlər üçün. Dedik, əvvəla bizə yönləndirilən suallar sehr və cadı varmı? Baxdıq, gördük ki, həqiqətən Qurani Kərim bizlərə sehr və cadının var olduğunu isbat edir. Və sonra dedik ki, sehr və cadı var, halaldır yoxsa xeyr, halal deyil ya haramdır. Bunu da baxdıq, gördük ki, sehr və cadı qətiyyən haramdır. İstər sehri elətdirən olsun, istər sehirbazı kim elədir, onun yanına getmək olsun. Yəni, bu işlə məşğul olmaq qətiyyən dinimiz baxımından haramdır. Elətmək və elətdirmək. Bizim sehr və cadı olan proqramımız tək bu deyil. Biz gələn verilişlərdə də bu sehr və cadının davamını gətirərək başqa sualları sizlərin nəzərinizə inşallah çatdıracağım. Bizdən ayrılmayın. Gələn görüşlərə dək. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.